Biz de bu hadisə barədə görüntüləri əksəriyyət kimi sosial şəbəkələrdə gördük və izlədik. Bunu reporta açıqlamasında Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin İctimaiyyətlə Əlaqələr və Marketing Departamentinin direktoru Bəhruz Nəzərov, kafedra müdürü Hüseyin Balamir Ələmovla bağlı yayılan görüntülərə münasibət bildirərkən deyib. Sözcü bildirib ki, görüntülər yayıldıqdan sonra Hüseyin Balamir Ələmov Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Qaz və Neft Mühəndisliyi Fakültəsinin kafedra müdürü vəzifəsindən azad edilib. O, bugün səhər öz ərizəsi ilə işdən azad oldu, deyə direktor bildirib. Qeyd edək ki, ötən gün sabiq deputat Hüseyin Balamir Ələmovun sosial şəbəkələrdə əxlaqsız videosu yayılıb. O, Azərbaycan Dövlət Neft və Sənaye Universitetində Qaz Neft Mühəndisliyi Fakültəsinin kafedra müdürü idi. Həmin görüntülərində universitetin elmi şurasının onlayn iclası zamanı çəkildiyi bildirilir.